İclasda qeyd etmişsiniz ki, Azərbaycan Avropaya 2023-cü ildə 11,9 milyard kubmetr, Türkiyəyə 9,5, Gürcüstana isə 2,5 milyard kubmetr qaz ixrac edib ötən il. Bəs 2024-cü ildə Azərbaycandan bu istiqamətdə ixrac olunacaq qazın həcminə dair proqnozlarınız, gözləntiləriniz nədən ibarətdir? Bu il Azərbaycanda təxminən 28 milyarddan çox qaz istehsalı nəzərdə tutulur və onun təxminən yarısı da demək bayaq siz sadə aldığınız ölkələrə ixrac ediləcək. Demək, müəyyən bir artımla biz bu ixracı davam etdirmək niyyətindəyik. Yəni, Gürcüstan, Türkiyə və Avropa istiqamətində. Mən bir dənə düzəliş eləyim, bayaq demək, dedim 48'in yarısı, sonra 28 dedim. 48'in yarısı 28 eləmir də, 48'in yarısı 24 idi. Çaşdım sadəcə 24 milyard yönələcək ixracı.